Heydər Əliyev Fondunun vitse prezidenti, AD İctimai Birliğinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyət layihəsi çərçivəsində növbəti abadlaşdırılmış həyət sakinlərin istifadəsinə verilib. Yenilənmiş həyət Bakı şəhəri, Nərmanov rayonu, Fətəli Xan Xoyski prospekti 112, 114, Aşıqalı küçəsi 3, 4 ünvanlarında 1200 nəfər sakinin yaşadığı binaları əhatə edir. Bizim Həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ək ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşayış şəraitinin yaradılmasıdır. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların da rahat hərəkəti nəzərə alınıb. Yeni həyətin ərazisində 2 ədəd söhbətgah inşa edilib. Oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Sakinlərinin istəy və maraqları nəzərə alınaraq binaların dam örtükləri, fasadları və giriş zələri tam təmir olunub. 30 ədəd ağac əkiləcək və 3000 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Qeyd edək ki, sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur.